Salam dostlar. Vəhşi heyvan saxlayan ailələrin həmin heyvanın hücumuna məruz qaldığı barədə zaman-zaman xəbərlər eşitmişik. Bu gün onlardan biri barədə danışacağım. Danışacağım hekayə isə nə bir qərb ölkəsində, nə Afrikada, nə də bir başqa ölkədə baş verməmişdir. Doğma yurdumuz Azərbaycanda baş vermişdir. Hazırsınızsa başlayaq. Hər şey Bərbərovların xəstə şirə sahiblənməsi ilə başladı. Ailənin xanımı Nina Bərbərova qızı Yeva ilə Bakı zooparkında gəzərkən təsadüfən xəstə və anası tərəfindən atılmış şir balasını görür. Qızı Yevanın istəyi ilə Nina Bərbərova ailənin başçısı, ixtisasca memur olan Lev Lvoviçdən həmin şir balasını evə gətirməyə xahiş edir. Heyvanlara xüsusi sevgisi olan Lev Lvoviç xanımının sözünü yerə salmır və zoopark işçilərinin icazəsi ilə şir balasını mənzillərinə gətirir. Tezliklə bütün ailənin sevimlisinə çevrilən şirə King, yəni kral adı verilir. King sakit təbiəti ilə seçilirdi və heç bir halda ətrafı aqressiya nümayiş etdirmirdi. Hər gün göz önündə böyüyən King artıq bir ildən sonra iri cüssəli məğrur şirə çevrilir. Bu zaman artıq o südlə deyil, ətlə qidalanmağa başlayır. Возьмем с собой гулять? Ну, прекрасно. Завтрак в квартире семьи Берберовых в Баку. Хорошо покушать, дальше пойдем гулять. Да. А вот еще. Это будет замечательно, слушай. Смотри, масло. Да. Масло. Так, осторожнее. Вот. Вот, молодец. Зелень кушай, Рома. Мама, папа, бабушка, дети и лев. Ешь прилично. Bu ərəfələrdə Kingi kinoya çəkmək üçün ailəyə təkliflər gəlir. Bərbərovlar ailəsi gəlirləri az olduğu üçün buna razılıq verirdilər və King kinolara çəkilməyə başlayır. Şir evdən getdi, oğlan, qız və şir və İtalyanların Rusiyadakı qeyri-adi sərgüzəştlərində çəkilir. Lev Bərbərov isə öz memarlıq sənədini tərk edir və sırf Kingin kino prodüseri kimi kino studiyalarla danışıqlar aparmağa başlayır. İtalyanların Rusiyada qeyri-adi sərgüzəştləri onun ən məşhur və sonuncu filmi olur. İtalyanların Rusiyada qeyri-adi sərgüzəştləri filminin çəkilişləri zamanı müvəqqəti yaşayış evi olaraq Bərbərovları məktəb binasına yerləşdirirlər. Leningrad polisi hər səhər səs-küyləndiricilər vasitəsilə ətraf binaların sakinlərini xəbərdar edir ki, məktəbdə şir yaşadığı üçün əraziyə yaxınlaşmasınlar. Lakin bəzi insanlar bu xəbərdarlığa məhəl qoymurlar. Hadisə günü assistent olan Saşa King ilə məktəbin idman zalında futbol oynayırdı. Məhz həmin zalın böyük pəncərələri küçəyə tərəf açılırdı. Saşa Kingi bir neçə dəqiqəlik tək qoyub çay içməyə gedir. Elə bu vaxt bina sakinlərindən olan Valentin Markov pəncərə önündə peyda olur. King tanımadığı adamı görüb pəncərəyə yaxınlaşır. Şahidlərin dediklərinə görə Markov şirin qabağında arxaya qabağa tullanmaqla onu qıcıqlandırmağa başlayır. Bu King üçün oyun oynamağa dəvət idi. Çünki assistent ona İtalyanın Rusiyada qeyri-adi sərgüzəştləri filmindəki səhnəyə görə insanı izləyib yerə yıxmağı öyrətmişdi. Arxa pəncərə üzərində dayanan King qəfil pəncərəni sındıraraq Markovun üzərinə atılır və onu yerə yıxır. Markovu məktəbin yanında gözləyən qızı isə kömək edin, şir insanı parçaları deyə qışqırmağa başlayır. Günorta yeməyindən qayıdan milis leytenantı Grov səs-küy gələn tərəfə qaçır. Məktəb divarının yaxınlığında vəziyyəti aydınlaşdırmamış Kingə atəş açır. Şir həmin anda oğlandan aralanaraq sınmış pəncərəyə doğru geri çəkilir. Lakin leytenant Grov daraqdakı bütün güllələri Kingin üzərinə boşaldır. Tələbə Valentin Markov isə yalnız yüngül sıyrıqlar alır. Beləcə kino ulduzunun həyatı başa çatır. Hamı çox təəssüflənir, ağlayır. Filmin xaricdəki təqdimatından sonra King dünya şöhrəti qazanır, amma ölümündən sonra. Şirin ölümü bütün ailəyə ağır psixoloji zərbə vurur. Gecələr ailənin uşaqları Yeva və Roma yuxuda Kika, getmə, evə gəl deyə çığırırlar. Nina evə ikinci şirin gətirilməsinə qarşı olsa da, Lev Lvoviç uşaqlarını depressiyadan xilas etmək üçün ailəyə ikinci şir balasını gətirir. İlk şirin xatirəsi olaraq ona King 2 adı verilir. Hər şey yenə öz axarında davam edir və ailə artıq dünyada məşhurlaşır. Zaman keçir. 1978-ci ilə çatdıqda ailə başçısı Lev Lvoviç anidən infarkt keçirərək vəfat edir. Lev Lvoviç vəfat etdikdən sonra ailə şir saxlamaqda çətinlik çəkməyə başlayır və buna görə onu Berlin zooparkına hədiyyə etməyə düşünürlər. 24 noyabr 1980-ci il bütün SSR ölkələrində çoxlarının gözlədiyi və eşidənləri dəhşətə gətirən hadisə baş verir. Çöldən evə qayıdan Nina evdən yanıq qoxusunun gəldiyini hiss edir.
qonşuluqda yaşayan birisinin balkonda yatan King 2-nin üzərinə plasmasa əridib tökdüyünü görür və Şir bundan hiddətlənir. Öncə Ninaya hücum edir, başını dişləyir, ciddi xəsarət yetirir. Bunu görən 14 yaşlı oğlu Roma Şirin boynundan tutaraq anasını xilas etmək istəyir. Bu zaman Şir Romaya hücum edir və anasının gözləri önündə Romanın başını dişləyib, onurğa sümüyünü qırıb Romanı parçalayır. Gələn polislər isə King 2-ni güllələyərək öldürürlər. Bəs sizcə bu hadisə Şirin xislətindən idi, yoxsa qonşu onu əsəbləşdirmişdi? Cavabı sizə buraxaq. Yeni videolarda görüşənədək.